məhz 2020-ci ilin o qızıl payızında işğala son qoyulduqdan sonra Qarabağda aram-aram hiss edilməyə başlamışdı yaşamın izləri. Torpaqlar hər bir santimetri dəqiqliklə ölçülərək minalardan təmizlənirdi. Böyük köçün ayaq səsləri eşidilirdi artıq. Ta ki, üç ölkə arasında imzalanan 10 noyabr bəyanatının şərtlərinin hər vəcdən pozulması səbrimizi daşırana dək. Azərbaycan ordusunun hərbi qulluqçusu 2004-cü il təvəllüdlü Anar Kazımov düşmən təxribatı nəticəsində Laçın rayonunda şəhid olub. Şəhid doğulduğu Şəmkir rayonunda torpağa tapşırılıb. Faktla bağlı Qubadlı Hərbi Prokurorluğunda Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Baş verən təxribata görə Ermənistanın hərbi siyasi rəhbərliyi məsuliyyət daşıyır. Hətta qeyri-qanuni erməni silahlı dəstələri daha da irəli gedərək Kəlbəcər və Laçın rayonlarının ərazisini əhatə edən dağ silsiləsindəki 40 qız yüksəliyini ələ keçirmək və orada yeni döyüş mövqələri qurmağa cəhd göstərmişdilər. Torpaqlarımıza göz dikənlərin cavabı 44 günlük vətən müharibəsində və ondan sonraki dövrlərdə irili xırdalı əməliyyatlarla verilsə də düşmən nə sülh, nə də əmin amanlıqdan anlayırdı. Əksinə, Böyük Ermənistan xülyaları davam edirdi. Yəqin, özgə torpağında sona dək yaşayacaqlarına hələ də ümid edirdilər. Artıq tarixi gerçəkləri onlara bir daha xatırlatmağın vaxtı çatmışdı. Azərbaycan ordusunun bölmələri qisas cavab əməliyyatı həyata keçirib. Həmin əməliyyat nəticəsində bir sıra hakim yüksəkliklər nəzarətə götürülüb. Söhbət düşmən izlərinin 40 qız və Sarıbaba yüksəkliklərindən təmizlənməsindən gedir. Qisas əməliyyatı eyni zamanda Ağdərə rayonunun yuxarı Orataq kəndi ərazisində yerləşən düşmənin artilleriya hərbi hissəsinin də darmadağın edilməsi, həmin hərbi hissədə Azərbaycana qarşı döyüşlərdə istifadə edilən ağır D-30 artilleriya qurğularının, çox sayda silah sursatın və hərbi texnikanın məhv edilməsi ilə nəticələndi. Burada Azərbaycan ordusunun sərastlığı mütləq vurğulanmalıdır. Çünki təkcə hərbi mövqələr özü də tam dəqiqliyi ilə hədəf alınırdı. Biz dərhal qisas əməliyyatı keçirərək şəhərimizin qanını aldıq və qarşı tərəfi ciddi cəzalandırdıq. Bir neçə saat ərzində davam edən qisas əməliyyatı cəza tədbiri idi. Və Azərbaycan şəhidinin qanı düşmənlərə baha başa gəldi. Və onlar bunu unutmamalıdır. Əgər yenə də buna oxşar təhribat törədilərsə, cavab da eyni olacaq və heç kim bizə mane ola bilməz, heç kim bizi durdura bilməz. Ölkə suverenliyinin bərpasına, Əsgərana, Xocalıya, Ağdərəyə və nəhayət Xankəndiyə aparırdı. Bu yol uzun illərlə Qarabağı özünə zorla məskən etmiş separatizmin kökünün həmin torpaqlardan bir dəfəlik silinməsini aparan yol idi. Bu yol haqq yolu idi. Nərmin Kərim, Nicat Qasımov, ASTV Xəbər.